Deməli, ənəniyə sadiq qalaraq, keçən dərsimizdəki bəzi sualları həll edək. Qalmış bəzi suallar zaten az qalıb. Və sıradakı dərsə keçək. Bu dərs iki qat argument. Ya. Sinus ve kosinus da toplama düsturları. Bunları keçəcəyik. Yaxşı, 15-ci sual. Aha. Arkosinus 2x beraberdir. Arkosinus x. Bu tip sualları necə həll edildi? Kimin fikri var? Y dedi. Yox. Bəli, bu tip suallarda Qasım. Bəli, hər tərəfin sinusunu alırdıq ya da kosinusunu alırdıq, ikisindən biri. Bəli. İndi aydın məsələdir ki, hər tərəfin kosinusunu alsam, kosinus, akkosinus 2x, elə çevirib nə eləyəcəkdi? 2x və mən nəyi tapmalıyam hal-hazırda? Kosinus, akkosinus x-i tapmalıyam x cinsindən. Deməli, nə axtarıram? Kosinus, akkosinus x nəyə bərabərdir? Tamam, necə eləyəcəyəm? Arksinus x'e bir tane diyeceğim. Y. Dolayısıyla buradan çıkan netice nedir? Sinus Sinüs y. y beraber X. Bu ise y dediğime göre ben neyi aktaram? Kosinus y'i. Kosinus y'i aktaram ve neyi bilirim? X cinsinden sinus y'i bilirim. Eğer kosinus y'i sinus y'i ile əvəzləyə təkrar gətirib sinus y-in yerine x koyacağım ve istəyimə çatacağım. O da kosinus y-in yerine ne yazabilirim? bir çıksın y kvadratı. Bəli, kök altında bir çıxılsın sinus kvadratı y. Sinus y kvadratı yok. Sinus kvadratı y. Çünkü bir çıx sinus kvadratı y bize neyi verirdi? Kosinus kvadratı Kosinus kvadratı y. y. Onun da kökü olacak kosinus y. Demek burada getirip uşaqlar sinus y'in yerine ne koyacağım? X koyacağım. Dolayısıyla ne alacağım? Alacağım bir çıxılsın x kvadratı. Demek neymiş uşaqlar? Kosinus arksinus x neymiş? Kök altında bir çıx x kvadratı. Aha. İndi bu tənliyi təkrar yazınam. Tənlik nə tər idi? Tənlik belə idi. Arc kosinus 2x bərabərdir arksinus x-ə. Ben bu tənliyi həll eləmək üçün hər tərəfin sinusunu aldım. Çünkü bunlar bərabərsə, bunların sinusları da bərabərdir. Oldu sinus arc kosinus, bağışlayın, kosinusunu almışdım. Kosinus arc kosinus 2x bərabərdir kosinus arksinus x. Ne idi kosinus arc kosinus 2x? Ne idi? Elə 2x edildi. X. Çünkü kosinus arkosinusun tersi de onlar birbirini apardı. Beraber ne edildi kosinus arkosinus x? Kök altında 1 çıx x kvadrat. Necə həll eləyəcəm bu tənliyi? Tarafın kaldı. Kvadratını alacağım. Buradan 5x kvadrat bərabərdir 1'e. X kvadrat bərabərdir 5'de 1'e. Ve x de bərabərdir neye uşaqlar? Kök 5 böl 5'e. Yani 1 böl kök 5 onu da ilhasını azad eləyəndə. Aydındır. Ve bu zaten bu sualların hamısını eləmişik. Başa düşdüyün uşaqlar? Umay? Bəli, aydındır. Aferin. Yaxşı. Keçək sıradakı suala. Bəli, görürsünüz, bir ABC üst bucağı verilib. İç açı ortayların kəsişmə nöqtəsidir. İç açı ortay nədir uşaqlar? Daxili tənbölənlərin kəsişmə nöqtəsi. Hansı nöqtə idi daxili tənbölənlərin kəsişmə nöqtəsi? Xaricə çəkilmiş Bəli, daxilə çevrənin çəkilmiş çevrənin mərkəzi idi. Bəli, bu nöqtə daxilə çəkilmiş çevrənin mərkəzi idi. Bəli, bunu yəqin ki ehtiyac yoxdur. BEC
Bunun sahəsi 36-ymış. Yəni, baxın, buranın sahəsi neçəymiş? 36. Mən bu üst bucağın, görürsünüz ki, tabanını, yəni oturacağını, bir tərəfini daha doğrusu bilirəm. O zaman buradan bir dənə nə yendirərəm buna? Hündürlük yendirərəm. Belə ki, o hündürlük əslində nəyə bərabərdir? 6-ya. Yox, nədir ki o hündürlük? Radius. Radius, daxili çəkimlik çevrənin radiusdur, balaca yerdir. O zaman 12R böl 2 bərabərdir 36'dan. Bəli, daxili çəkimlik çevrənin radiusunun neçə olduğunu tapdım uşaqlar? 6 olduğunu tapdım ki, bu nəyə bərabər imiş? 6-ya bərabər imiş. Çox gözəl. Yaxşı. Mənə deyir ki, ABC-nin sahəsi nə qədərdir? Yəni, bütün bu... Ya, bu biraz məntiqsiz sualdır axı bu. Bəli. Zaten ABC-nin sahəsini tapmaq üçün 3 tərəfi də verilibdir. Biz başqa yoldan da gedə bilərik. Yəni bu burada nədir uşaqlar? Gərəksiz bir bilgidir. Aydındır. Amma nə isə də radiusu 6 tapandan sonra deməli bura da neçədir? Buradan çəkilən hündürlük. O da 6-dır. Buradan çəkilən hündürlük. O da 6-dır. Onda bu üç bucağın sahəsi nədir? 10 vur 6 bölü 2. 30. Bunun sahəsi nədir? 8 vur 6 bölü 2. 24. O zaman cavab nədir uşaqlar? Bunların toplamı 90. Görəsən, həqiqətən də 6-ymış. O, indi gəlin, bir herondan bunun sahəsini hesablayaq görə. Elə nədir bunun sahəsi? Əvvəla perimetri tapaq. Neçə olar perimetr? 30. 30. Sonra yarım perimetri tapaq. O neçədir? 15. 15. Sonra sahəsi onda nəyə bərabərdir uşaqlar? Kök altında 15 vurulsun. 15, 15 vur 7, vur 5, vur 3. Aha. 5 vur 3, 15 eləyər. 15, 15 kök altında 7. Yəni uşaqlar sual səhv sualdır. Aydındır. Bəli, yanlış sualdır. Çünki bu üç bucağın sahəsi normalda nədir? 15 kök altında 7. Amma bunların verdiyinə görə nə oldu? 90 oldu. Bəli, yanlış sualdır. Tamam, axırıncı sual eləyək. Səhv sual oldu, keyfimiz qaçdı. Yaxşı. Bu elə indiki dərsimizə də bir giriş olar. Ondan başlayaq. Deməli uşaqlar, biz bugün öyrənəcəyik ki, bugün deyəndə daha doğrusu bu dərs öyrənəcəyik ki, sinus, alfa, üstə gəlinsin, beta. Və bu arada bu dərsdən sonrası var. Uşaqlar, elə bil ki, təzə bir dərs başlayır da. Yəni, bundan əvvəli azmaz bilsəz belə problem yoxdur. Bundan sonra axacaqdır yəni. Bildiniz nətər? Yəni, biraz daha elə bil, əvvələ bağlı deyil da bu. Sinus alfa plus beta vurulsun, kosinus beta plus kosinus beta vurulsun. Sinus alfa vur, kosinus beta plus kosinus alfa vurulsun, sinus betadır. Bəli. İndi bunun hardan çıxdığını birazdan göstərəcəyik. Hələ ki, bu bilgi ilə birlikdə bu sualı həll eləməyə çalışacaq. Yəni, sinus alfa plus beta budur. Örnək, məsələn, sinus 15 dərəcəni, yox, 75 dərəcəni hesablamaq istəyirəm. Neçədir? 75-i nə tər yazaram uşaqlar? 30 üstə gəlinsin. 45 kimi. Onda bu nə olacaq? Yuxardakı distura görə. Sinus 30, kosinus 45, üstə gəlinsin. Kosinus 30, vurulsun nə? Sinus 45. Bəs nə eləyər sinus 30? Nə eləyər kosinus 45? Nə eləyər kosinus 30? Kök 2, üstə gəl, kök 2. Nə elədi uşaqlar? Kök 2 böl 4 üstə gəlinsin. Bağışlayın bu kök 2 böl. Məli, şeysk. Kök 2 böl 2-dir. Üstə gəlinsin kök 6 böl 4. Nə eləyəcək uşaqlar o da? Kök 2 plus kök 6 böl 4. 2, 4, 6. Kök 2 plus kök 6 böl 4. Aydındır. Məsələn, belə eləmək olar. İndi verilən sualda biz bu alfa bucağı nə eləməli uşaqlar? Tapmalıyıq. Bu bir kare, yəni kvadratdır. Bura 2-2 olduğuna görə bura neçədir? 4-dür. Bəs DC neçədir? DC də 4-dür. O zaman mən uşaqlar, bu bucağa X desəm,
bu bucağa da y desem, nə eləyir x plus y plus alfa? 90. 90. Onda x plus y bucağı ilə alfa bucağı tamamlayıcı bucaqlardır, doğru mu? Bəli. Biz öyrənmişdik ki, tamamlayıcı bucaq, biz var, bu arada nəyi axtarıq? Biz öyrənmişdik ki, tamamlayıcı bucaqların sinusu, o birinin nəyinə bərabərdir? O birisinin kosinusu. Demek ki, alfa nəyə bərabərdir uşaqlar? Kosinus x üstə gəlinsin nəyə? Y-yə. Bəli, belə. Kosinus x. Aslında demek ki, sinusu bilmək kifayət eləmirdi. Kosinus da bilmək lazımdır. Kosinus yazaq burada. Kosinus alfa plus beta nəydi uşaqlar? Kosinus biraz benzil idi. Sinusuna yan yana gəlmək istəmirdi. Ona görə bu olacaq kosinus alfa, kosinus beta. Bir də biraz tərs idi. Plus olanda minus olurdu. Çıxılsın sinus alfa vurulsun. Sinus beta. Bəli, bu da kosinus alfa plus beta'nın düsturu olacaqdır. Bəli, indi bunların hamısını təbii ki, əzbərə bilmək lazımdır. Bəli, indi mən bunu tapmalıyam. Kosinus x plus y. Nə tər asılacaq onda kosinus x plus y uşaqlar? Kosinus x, kosinus y. Kosinus y. Sinus. Bəli, çıxılsın. Sinus x vur, sinus. Bəli. Onda mən, baxın, bu düz bucaqlı üst bucaqdan kosinus x'i tapa bilərəm. Çox rahatlıqla. Çünkü Pitagor teoremine göre bura 2'dir, bura 4'dür. Demek ki bura neydi uşaqlar? Kök 20. Kök 20. Eynen Pitagor teoremine göre bura 1'dir, bura 4'dür. Bura neydi uşaqlar onda? Kök 17. Kök 17. Onda neydi uşaqlar kosinus x? 4 böl kök. 4 böl kök 20. Bak da bu üst butaktan bakın deyin la. Nədir kosinus y? 4 bölü kök 17. 4 bölü kök 17. Çıxılsın. Nədir sinus x? 2 bölü kök 20. Nədir sinus y? 1 bölü kök 17. Bəli. Aha. Nə eləyəcək uşaqlar onda? 16. Məxrəslər eynidir də görürsünüz. Çıxılsın 2. Bölünsün kök 20. Vurulsun kök 17. 16 çıx 2 ne ediyor uşaqlar? 14. Kök 20 ne demektir? 2 kök 5. Vurulsun kök 17. 2 ile 14 gedir, kalır 7. Oldu. 7 bölünsün kök altta 85. Her tarafta kök 85'e vura. 7 kök 85 bölünsün 85 deyə. Cevabı alalım. Aydındır. Sual var. Bəli. Sual olan var. Tamam. O zaman biz yeni dərsə başlanğıc eləyək. Nə olacaqdı bu? Sinus və kosinusda toplama teoremi. Baxaq görək o düstur hələ haradan gəlir. İlk öncə bir üç bucağın sahəsini necə hesablaya bilərik? Buna baxaq. Uşaqlar bu A olsun, bura B olsun, burada C olsun, burada belə olsun da bura B olsun. Bura C olsun, aha. Burada alfa olsun. Bəli. İndi uşaqlar, biz alfanın qarşısına bir dənə buradan hündürlük yendirək. Fərqli bir nəşdən. Buradan bir dənə hündürlük yendirək. Aha. Bu hündürlüyə də H deyək. Deyin görüm, H-la alfa və A arasında nətər bir asılılıq vardır? Sinus alfa bərabərdir H bölü A. Aslansın, bəli. Sinus alfa bərabərdir H bölünsün nəyə? A-ya. Dolayısıyla burada Ramazan H neye beraberdir? A vurulsun sinüs alfa. A vurulsun sinüs alfa. Şimdi bu üç bucağın sahesi geleneksel olarak neler hesaplanmalıdır? Hündürlüğü, doğru mu? Vurulsun hündürlüğün çekildiği tərəf, bölünsün düzdü. Yani 2'de 1 vurulsun, B vurulsun H. Getirip H'ın yerine burada aldığımızı koysak ne alar uşaqlar? Alarak 2'de 1 vurulsun, B vurulsun, A vurulsun, sinus alfa. Demek ki uşaqlar bir üst bucağın sayısı ne tərəf hesablanabilirmiş həmçinin? Tərəf, vurulsun o biri tərəf, vurulsun o tərəflər arasında kalan bucağın sinusu, bölünsün 2 kimi ya da vurulsun 2'de 1 eyni şeyde hesablanabilirmiş. Bura kadar problem yoktu. Yaxşı, evet. Çok güzel. İndi belə bir iş görək, geçsin yuxarıya. Bir dənə bu şəkildə üç bucaq bura. Ha, və bunun daha hündürlüyünü çəkək. Aha. İndi uşaqlar, bura olsun x.
Burada olsun Y. Bura olsun A. Bura olsun B. Burada olsun H. Burada olsun 90. Burada olsun 90. Yaxşı. İndi siz mənə deyin görüm. Bakın bu sahəyə S1 deyirəm. Bu sahəyə S2 deyirəm. S1 nəyə bərabərdir? AH bölü 2 vur sinüsix. Ay, sağ ol. Yəni 2-də 1 vurulsun tərəf, vurulsun o biri tərəf, vurulsun onlar arasında qalan uzağın sinusu, doğru mu? Yəni 2-də 1 A vurulsun, H vurulsun, sinus X. Afərin. Bəs S2 nəyə bərabərdir uşaqlar? 2-yə 1 vurulsun, B vurulsun, H vurulsun. 2-yə 1 vurulsun, B vurulsun, H vurulsun, sinus Y. Y. Bəs o ikisinin toplamı, yəni S1 plus S2 nəyə bərabərdir? Yəni S1 plus S2 nədir? Bütün bu sahə. Bu nəyə bərabərdir? Bəli, toplayacaq da olur. A vur B. 2-də 1 A vur B vur sinus X-də gəlir. Bəli, 2-də 1 vurulsun. A, A vurulsun, B vurulsun. Onlar arasında qalan buzaq bu dəfə nə olacaq Məryəm? X plus Y. Hə, X plus Y. Bəli, 2-də 1 A vur B vur sinus nə? X-də gəlirsin Y. Bəs bayaq Məryəmin elədiyi kimi bu S1 plus S2-nin yerinə burdakı dəyərləri yaza bilərəm. Onda nə alaram? Alaram ki 2-də 1 vurulsun, A vurulsun, H vurulsun, sinus X üstə gəlinsin. 2-də 1 vurulsun, B vurulsun, H vurulsun, sinus Y. Nəyə bərabərim uşaqlar? Yuxarıdakı bu ifadəyə bərabər imiş. Hə? Bu ikisi bir-birinə nədir? Deməli bərabər. Bura qədər problem yoxdur. Bəs A, H və X arasındakı asılıq nədir? Kosinus X nəyə bərabərdir? Bu üç bucaq. H bölünsün. Buradan H nəyə bərabərdir uşaqlar? Kosinus X-də. Bəli. Bəs, buradan uşaqlar H, Y və B arasındakı asılıq necədir? Kosinus X bərabərdir. Bunda H nəyə bərabərdir? Gətirin uşaqlar, baxın. Burada, burada, burada H-ın yerinə nə yaza bilərəm? B kosinus Y. Buradakı H-ın yerinə nə yaza bilərəm? Təxmin eləyin. A kosinus X. Olar olmaz. İndi yazıram. Baxın, bu ifadə, yəni 2-də 1 vurulsun, A vurulsun, B vurulsun, sinus X üstə gəl Y nəyə bərabər imiş? U, yəni nə? 2-də 1 vurulsun, A vurulsun, B vurulsun, kosinus Y vurulsun, sinus X üstə gəlinsin digər ifadə. Yəni 2-də 1 vurulsun, B vurulsun, A vurulsun, kosinus X vurulsun, sinus Y. İndi görürsünüz ki, bütün toplananların önündə hansı ifadə vardı? 2-də 1 AB. 2-də 1 AB. Mən buradan 2-də 1 AB-ni mötərizə xaricində çıxarıb ixtisar eləsəm, 2-də 1 AB hamısını aparsa, geriyə nə qalacaq uşaqlar? Qalacaq ki, sinus X plus Y bərabərdir. Burada da qrupların yerini dəyişirəm. Sinus X vurulsun, kosinus Y. Də gəlinsin, kosinus X vurulsun, sinus Y. İndi gördünüz o hardan çıxırmış? Bəli. Başqa üsullar da var təbii ki. Bu daha anlaşıqlı olacağını düşündüm bunun üçün. Başa düşdü. Deməli, bunu tam bilməyimizə ehtiyac varmı? Bunu bilməsək heç nə olmur, ispatından söhbət gedir. Amma bunu bilmək lazımdır uşaqlar. Kosinus X plus, sinus X plus Y-in nəyə bərabər olduğunu dəqiq şəkildə bilmək lazımdır. Aydındır? Çox gözəl. Yaxşı. İndi təkrar eləyək uşaqlar. Nə idi sinus X plus Y? Nə idi sinus X plus Y? Sinus X üstə gəl Y. Nəyə bərabər edir sinus X? Sinus X vur kosinus Y. Çıxıl. Üstə gəl sinus Y. Kosinus X vurulsun. Deməli, sinusun uşaqlar xarakteri necədir? Paylaşmağı sevir və tərs deyil. Ona görə də həmişə yanında kosinusa yer vardır. Ona görə sinus X həmişə yanında kosinusu istəyir. Problem yoxdur. Və plusda da plus. İndi sinus bəs x minus y-i nə tər taparam? İndi özüm düşünürəm ki, mən bu sinus x minus y-i yazaram sinus x üstə gəlinsin nə kimi? Mənfi y. Doğru mu? Bu da bərabərdir. Elə bir y yerinə nə yazacaq uşaqlar yuxarıdakı düsturda? Mənfi y yazacaq. Düzdür?
Bunda ne alacağım? Alacağım sinüs x vur kosinüs menfi y. Üste gelinsin kosinüs x vur sinüs menfi y. E kosinüs düz fonksiyon olduğuna göre bu menfini udacağım. Bunda olacak yani sinüs x vur kosinüs y. Ama sinüs tek fonksiyon olduğuna göre menfini ötürecek kabağa. Bunda olacak çıxılsın kosinüs x vur sinüs y. Aydın da. İndi uşaqlar baxaq suallara. Bəli, başda sorular verilib. Yaxşı. Görürsünüz kosinus 45 vur kosinus 15 üstte gel bu kosinusun açılışıdır. Bunu gerek tamam bunu da öğrenek gelin. Uşaqlar bayağı da dedi kosinus alfa plus beta neye beraber idi? Kosinus alfa kosinus beta çıxılsın sinus alfa sinus beta. Ve uşaqlar kosinus alfa minus beta təxmin eləyin ne olacak? Bu da kosinus alfa kosinus beta üstte gelinsin sinus alfa sinüs beta olacak. Bunda yukarıdaki görünür ki kosinüs 45 vur kosinüs 15 üstte gel sinüs 45 vur sinüs 15. Demek bu neyin açılışıdır? Kosinüs alfa çıxı beta. Bəli, yani kosinüs 15 çıxılsın 45 çıxılsın nedir bu? 15'dir. Dolayısıyla yani kosinüs neçədir? 30'dur. Bəs kosinüs 30 ne eləyir? 32. Bəli. İndi bunu həqiqətən də hesablayaq görə elə olacaq. Nədir kosinüs 45? Kök 2 bölü 2. Ama kosinüs 15'i bilmiyor ki, neler hesap yazık. Yaxşı, aydındır bu. Tamam, sıradaşlar. Pi bölü 12. Pi bölü 12 nedir ki? 180 bölü 12. Ne eləyəcək? 15 tane. Demek ki, ne yaptırır? Sinüs 15'i. Neler yazarım sinüs 15'i? Sinüs 45 çıxılsın. 45 çıxılsın 30. Ne eləyir uşaqlar sinüs 45 çıxılsın? Eləyir sinüs 45. Kosinüs 30 çıxılsın. Kosinüs 45 sinüs 30. Bəs nədir kosinüs 45? Kök 2 bölü 2. Nədir kosinüs 30? Kök 2 bölü 2. Nədir kosinüs 45? Kök 2 bölü 2. Nədir sinüs 30? 2'de 1. Nə elədi uşaqlar? Kök altı 6 bölü 4 çıxılsın. Kök altı 2 bölü 4. O da nə eləyəcək? Kök altı 6 çıxılsın. Kök altı 2 bölünsün. 4. Bəli. Qazazarsa biz bayağı bir dənəyi tapdıq. Sinus 75'i tapmışdı. Gözlü mü? Sinus 75 nə idi? 6 6 4. Kök altı 6 üstə gəlinsin. Kök altı 2 bölünsün 4 idi. Bir də indi nəyi tapdıq? Sinus 15'i tapdıq. O da nə oldu uşaqlar? Kök altı 6 çıxılsın. Kök altı 2 bölünsün 4. Bunları əzbər bilsək daha gözəldir. Bilməsəniz də belə çıxarda bilirsiniz, onsuz da problem yoxdur. Aydındır? Baxa. Yəni sizə yaraşar ki, sizə yaraşar ki əzbər biləsiniz. Bəli. Görürsünüz uşaqlar sualda sinüs 36, kosinüs 28, kosinüs 36, sinüs 28. Bu neyin açılışıdır? Sinüs 26 28 36. Bəli, bu sinüs 36 üstə gəlinsin 28'dir ki, açılıb ki sinüs 36, kosinüs 28, üstə gəlinsin kosinüs 36 vur sinüs 28. İndi orada yeri vurubların yerində işte bir şey dəyişməz. Yəni bu ne demək uşaqlar əslində sinüs 60 4 derece. Doğru mu? Mən bəli. Bəli. İndi aşağıya bakın. Sinus 20, kosinus 46, çıxılsın sinus 46, kosinus 20. Bəs bu nəyin açılışıdır? Sinus 46. Yox, hey, uşaqlar, baxın sinus 20. Sinus 20 çıxılsın nədir? 46'dır ki, olub sinus 20 vurulsun kosinus 46, çıxılsın kosinus 20 üçün sinus 46. Bəs nə eləyir sinüs 20 çıx 46? Sinüs mənfi 26. Mənfini də sinüs ötürəcək qabağa? Bəli.
Menfet sinüs 26. Sinüs 64'ün de yerine kosinüs 26 yazarız. Olur öyle bir. Menfi kosinüs 26 bölü sinüs 26 da menfi tanjens 26. Ay sağ ol. Bu da olur. Kosinüs 26 bölünsün. Menfi sinüs 26. Bu da eliyelim uşaklar. Menfi tanjens 26 derece. Sual 7. Fikir olan var mı uşaklar? Neter eliye? Menfi kotanjens 26 değil. Ha kotanjens. Başlar. Böyle. Sırada uşaklar. Burada çok enteresan bir yol izleyeceğiz. Her tarafı ikiye böleceğiz. Sureti de məxrəcidir. Bunda ne alarak? Alarak ki 2'de 1 vurulsun. İndi göreceksiniz niye ikiye böyle. Sinus 10. Üste gelinsin. Kök 3 bölünsün 2 vurulsun. Kosinus 10 bölünsün. Ne olacak bölünsün? 2'de 1 vurulsun. Kosinus 20. Yani kestirin suretinin de məxrəcinde 2'de 1'inə vurduk. Da problem olur mu? Da her taraf 2'de 1'e vursam olmaz. Ve sinus 2'de 1'i sinus 30'dan ifade edilir. 2'de 1'in yerine sinus 30 yazacağız. Kök 3 bölü 2'nin yerine ise kosinus 30 yazacağız. O zaman bu ifade olacaktı. Sinus 30 vurulsun sinus 10. Üste gelinsin. Kosinus 30 vurulsun kosinus 10. Bəs bu neyin asılışıdır uşaqlar? Kosinus 30 çıxılsın. Bəli, bu kosinus 30 çıxılsın 10'dur ki, alıbdı kosinus 30. Kosinus 10, üstə gəl sinus 30, sinus 10. Aydındır. Yəni bu əslən ne demək uşaqlar? Kosinus 20 demək. O zaman cavab nədir? Kosinus 20 bölünsün, 2'de 1 kosinus 20. Kosinus 20 ilə sizlərə ömür, cavab 2. Aydındır. Aha. Əvvəl 9-u eləyək. Uşaqlar 9 nəyin açılışıdır? Sinus 35, kosinus 25, də gəl sinus 25, kosinus 35. Sinus 35, 25. 35. Də gəl. Sinus 35 də gəlsin 25-dir ki, açılıbdır. Sinus 35, kosinus 25, üstə gəl kosinus 35, sinus 25. Bəli, yəni tərsi. Bəli, yəni bu nə deməkdir uşaqlar? Sinus sinus 60 da kök 3 bölü 2. Bəli, sinus 60 o da kök 3 bölü 2. Bəli. Gələk yuxarıdakı məsələyə. Görürsünüz, sinus alfa çıx kosinus betanı verib. Kosinus alfa üstə gəl sinus betanı verib. Və bizdən belə bir şey istəyir. Çox enteresan. Biz əvvəl bizdən istədiyinə bir baxaq uşaqlar. Görə bizdən nə istəyir bu? Bizdən nə istəyir uşaqlar? Sinus alfa çıxılsın betanı istəyir. Nədir ki sinus alfa çıxılsın beta? Sinus alfa vurulsun kosinus beta. Kosinus alfa, sinus beta. Bəli. Kvadrat alırız. İndi, deməli, mən bu və bunu bilsəm, bu sualı həll edirəm, doğru mu? Və sizə mən sinus alfa vur kosinus betanı nədən taparam? Kvadrat. Kvadratını alırız. Bəli, bəli. Yuxarıdakı ifadənin kvadratını alsam, hər tərəfin kvadratını alsam, nə əldə edirəm? Əldə edirəm ki, sinus kvadratı alfa çıxılsın. 2 sinus alfa kosinus beta. Baxın, gəldi, bax, sinus alfa kosinus beta. Üstə gəlinsin. Kosinus kvadratı beta nəyə bərabərdir uşaqlar? 1 bölünsün 25-ə. Bəli. Aşağıdakı ifadənin de kvadratını alıram. Onda nə alacağım? Kosinus kvadratı alfa. Üstə gəlsin 2 kosinus alfa sinus beta. Üstə gəlsin sinus kvadratı beta. Bərabərdir 4 bölünsün 25. Bəli, bərabərdir 4 bölünsün 25. İndi uşaqlar, mən bu iki bərabərliyi alt alta bir dəqiqə, kosinus alfa sinus beta. Bəli. Alt alta çıxsam belə bir şey eləyim uşaqlar. Belə bir şey eləyim daha rahat olsun deyə.
Bak bu hissəyə A deyim, böyük A. Buna da nə deyim? Böyük B. Alt-alta çıxsam, yoxa çıxsam olmur, əldə eləmir. Basaydır, bir olar. O bir deyil, mənim onsuzda. Yox, bu bir deyil. Bu, bir, bu ikisi bir eləmir. Ha? Alt-alta toplayanda öylə bir kosinus kvadrat alfa ilə sinus kvadrat alfa. Toplasam, toplayım görüm nə olur hələ. Tamları alt-alta topluyorum. Toplasam uşaqlar bunları, sinus kvadrat alfanın kosinus kvadrat alfa sağ tərəfdə nə verəcək? Bir. Kosinus kvadratı betanın sinus kvadratı betada nə verəcək? Bir. Geriyə qalacaq 2 kosinus alfa sinus beta. Çıxılsın, nə? Yəni, üstə gəlir, bu, o da çıx eləyəcəkdir, bu mənfidə alfa. Çıxılsın. 2 sinus alfa, kosinus beta. Bəli, 2 sinus alfa, kosinus beta. Nəyə bərabər imiş? 25-də 5-ə. Düzdür mü bu ikisini toplayanda? Yəni, uşaqlar, 5-də 1-ə. Bu da nə eləyir? 2 eləyir. Digər tərəfə atsam, 2 kosinus alfa, sinus beta. Çıxılsın 2 sinus alfa, kosinus beta. Nə oldu uşaqlar? 2-ni bu tərəfə atandan sonra? Mənfi 9 böl 5. Doğru mu? Bəli. İndi yuxarıdakını almaq üçün nə eləməliyik? Hər tərəfi 2-yə böləcək. 2-yə? Yəni mötəzi xaricinə çıxılsın. Mənfi 2-yə də. Mənfi 2-yə bölək ki, yerləri dəyişsin. Çünki bizdə sinus alfa, kosinus beta. Çıxılsın kosinus alfa sinus betanı istəyir. Onda hər tərəfi mənfi 2-yə bölək. Onda mənfi 2-yə bölsəm bu toplanlar yeri dəyişməz. Mənfi 2-yə bölsəm alaram ki sinus alfa kosinus beta çıxılsın kosinus alfa sinus beta bərabərdir mənfi 9 böl 10. Dolayısıyla bu mənə nəyi verir uşaqlar? Sinus alfa minus betanı verir. Aydın da baba başa düşdük uşaqlar. Bəli. Bax belə işlər də var. Bəli. 10-cu sualın cavabı nədir? 6 üstə gəlir 2 bölü 4. Üstə gəlir yoxsa üstə gəlir? Üstə gəlir. Bəli, üstə gəlir. Yaxşı, 11-ci suala qoşarıq. Sinus, arksinus 13-də 5, da gəlirsən arkosinus 5-də 4. Uşaqlar tutaq ki, arksinus 13-də 5 bərabərdir alfaya. Buradan çıxan nəticə nədir? Sinus alfa bərabərdir 5 bölü 5. Sinus alfa bərabərdir 13-də 5-ə. Tamam. Tutaq ki, arkosinus 5-də 4 də bərabərdir betaya. Buradan çıxan nəticə nədir? Kosinus beta bərabərdir 5-də 4. O zaman buna mən alfa, buna beta dediyimə görə, deməli sual məndən nəyi istəyir? Sinus alfa üstə gəlirsin beta. Bəs nədir sinus alfa üstə gəlirsin beta? Sinus alfa vur kosinus beta. Kosinus beta vur kosinus alfa. Kosinus beta sinus. Yox, düzdür. Üstə gəlirsin, sinus alfa, kosinus beta. Üstə gəlirsin, kosinus alfa, sinus beta. Yaxşı. İndi mən sinus alfanı bilirəm. Nədir sinus alfa? 13-də 5. Bəs kosinus alfa nədir? Ha, bunu əzbər deyə bilər də, yəqin ki, bəziləriz. 12 bölü 13. Bəli, 12 bölü 13. Düz daxil sual qursaq görərik. Kosinus beta 5-də 4. Bunda sinus beta nədir? 3 bölü 5. 3 bölü 5. Bəli. Bunda yerinə qoyaq sinus alfa. 13-də 5. Vurulsun kosinus beta 5-də 4. Üstə gəlirsin kosinus alfa 13-də 12. Vurulsun sinus beta 5-də 3. Nə oldu uşaqlar? 65-də 36 plus 20. 56. Aydın da. Bəli. Bəli. Tamam. Bir dəqiqəmiz var. Bir dəqiqə həll eləyə biləcəyimiz bir sual eləyək.
Uşaqlar 13-cü sual. Nəyin açılışıdır? Kosinus pi bölü 5 üstə gəlsin, 2 pi bölünsün 15. Yəni pi bölü 5 də 3 pi bölünsün nə deməkdir? 15 deməkdir. O zaman bu nədir? Kosinus 5 pi bölü 15. Nə edir 5 pi bölü 15? Pi bölü 3. O da nə edir? 160. 60, kosinus 60, o da 2-də 1. Yuxarıdan nə edirik? Bir dənə məntiqli uşaq, hadi deyin görüm nə edirik? Bayaq elədi. Gəl birəm. 2-də 2-yə bölərik. 2-yə bölərik, bəli. Burada bunu da 2-də 1-ə vurarıq. Bunu da 2-yə, aha bunu da. Dolayısıyla bu 2-də 1-in yerinə nə yazarıq? Sinus 30. Burada kök 3 bölü 2-nin yerinə nə yazarıq? Kosinus 30. Bitti, hə? Onda sinus 30 vur kosinus 15, kosinus 30 vur sinus 15. Nəyi verər bizə? Sinus 30 çıx 15. Sinus 30 çıx 15. Cavab da nədir? 2. 2. Aferin. Aydındır? Bəli. Yaxşı uşaqlar, vaxtımız da bitdi. Görüşərik 20 dəqiqə sonra. Sağ ol. Sağ ol. Sağ ol.